Salam əziz dostlar, sizinlə mən Müzəffər İsmail və bugünkü videomda sizlərə az qabinəyədə baxış sayı artırmağın yollarını göstərəcəm. Dostlar, ilk öncə bu mənim kanalımda Müzəffər İsmailov abunə olmaqla və videoya bəyənməyi unutmayın. Rəylərdə hər hansı bir sualınız olarsa, rəy biz qismində qeyd edərsiniz, mütləq cavabını desəm. Və belədikdə, YouTube-a yeni başlamışsınız və yaxud da artıq başlamışsınız 10-15 nəfər abunəçiliniz var. Videolar əlavə edirsiniz və bu videolara baxış sayı həddindən artıq az gəlir. Nə etmək lazımdır? Az bir abunə ilə maksimum baxış sayı necə əldə etməyirlər? Bugün sizləri bunları tam izah etməyə çalışacağım. Yeni başlayan dostlar üçün də, həmçinin bilməyənlər üçün də. Ola bilsin, bəzi dostlarımız artıq bu barədə məlumatları var. YouTube bizlərə yeni başlayanlar üçün və yaxud da artıq 10-15 abunəsi olan, az abunəsi olanlar üçün YouTube hansı şansları yaradır? Bu barədə danışmaq istəyirəm. Ondan öncə, siz videoya çəkməmişdən öncə ən birinci nələri nəzərə almalısınız? Hər hansı bir video çəkərkən nəzərə almalısınız? Bu barədə qısa bir məlumat verir. Qısa deyim, mövzu seçimi necə olmalıdır? Mövzunu seçərkən nələri diqqət etməlisiniz? Mövzu seçərkən ən birincisi bu mövzunun sizə və yaxud da çəkdiyiniz mövzunun başqa insanlara nə qədər yararlı olması önəmlidir. Belə ki, gündəlik tələbata uyğun videolar çəkə bilərsiniz və yaxud da hər hansı bir aktual mövzu var. Gündəmdədir, bir həftə gündəmdədir, bu mövzu ilə bağlı çəkə bilərsiniz. Yəni, bu çəkəcəyiniz videoya tələbat olmalıdır. İkinci, mövzunu tapdıq və artıq YouTube-a əlavə edirik. Az abunəmiz var və çox baxış sayı almaq istəyirik. Bunun üçün nə edirlər? Bunun üçün YouTube bizlərə hansı şanslar verir? Birinci, videonun başlığı, hansı ki burada qeyd eləmişəm, çox önəmli. Boxerə aid bir video çəkmişdim. Boxerdən, balansdan pul çıxmasını dayandırdım. Gündəlik rastlanan bir problemdir və başlığı elə seçməliyik ki, bu videonu axtaran insana bu başlıq maraqlı olsun. Başlığı seçdik, artıq videonu əlavə edirik. Video haqqında olan qismə nələr YouTube bizə verdiyi ən böyük şanslardan birisi. Nələri əlavə etməliyik, necə yazmalıyıq, nə yazmalıyıq ki, bu daha çox baxış sayı əldə etsin. Ən önəmli qism bu iki qismindir. Bura bir də aşağıdakı qism. Bura yazılan sözləri haradan tapa bilərik? Bunun üçün bu həmin saytı mən sizə izah bölümündə yazacağam bu saytı. Keyword Tool saytıdır. Bura gəlirik, YouTube-u seçirik, YouTube. Və axtarmaq istədiyimiz sözü, məsələn, mənim bu videom Boxer ilə bağlıdır. Onun üçün gəldim bura. Bura yazıram Boxer. Boxer yazıram və buranı seçirəm. Əsasən, Boxer Azərbaycanda aktual olduq üçün məkanı Boxer Azərbaycan ölkəni seçirik. İngilis dilində axtarışa verilir YouTube-da 90%. Ona görə ingilis dili və bura axtarmanı basırıq. Və bura həmin sayt Azərbaycanda, YouTube-da ən çox axtarılan sözləri sizə siyahı kimi verir. Görürsünüz, burada aşağıya doğru. Və saytdan istifadə çox asandır. Buranı tıkladıqla bura gəlir Copy All, hamısını kopyala. Copy All-u basırsa 74 dənə söz artıq kopyalanır. Və bu həmin kopyalanmış sözləri gəlirik. Burada mən artıq əlavə etmişəm. Ctrl-V ilə bustavik edirik bura və həmin sözlər burada durur. Bu sözlərin edənsinə mənası nədir? Siz hər hansı bir video axtararkən YouTube sizə bu şansı verir ki, sizin videonuz az abunəniz var, az baxış sayıdır və yaxud da nə isə video YouTube sizə belə bir imkan yaradır ki, az bir baxış sayıla bu sözlər vasitəsilə insanlar daha çox bu videonu tapsın. Bu sözləri bura əlavə edəcəksiniz. Bura siz öz hesab nömrələrinizi də əlavə edə bilərsiniz. Twitter, YouTube və yaxud da kanal abunələrinizi, nələriniz varsa bura məlumatları və ən əsası video haqqında məlumatı, bu sözləri və yaxud da özünüz əlavə nə isə edə bilərsiniz, bura əlavə etməlisiniz. Sonra altda
Bunlar Instagram'da veyahut da başka yerlerde hashtag diye təqdim olunur ve YouTube'da həmin şeyleri, həmin hashtag formasında olanlar tagları. Bura sizə yazmaq üçün imkan verir ki, insanlar daha çox videomuza çata bilsin. Məsələn, Boxer'dan internetlə bağlı suallar olur. Buradakı sözləri həmin burada copy elədiyiniz, kopyaladığınız sözləri ora bir-bir kopyalayır. Qoya bilərsiniz. Yəni heç bir problem yoxdur bununla bağlı və elədikdən sonra hər şey hazırdır, sözləri seçdiniz filan. Üçüncü addım nədən ibarətdir? Üçüncü addım videonun ana ekranında göstəriləcək şəkil, rəsim. Bunları siz özünüz buradan özəl küçük resim, mən də türkçədir, onunla əlavə edər. Buradan əlavə edib özünü yaratdığınızı da təqdim edə bilərsiniz və yaxud da burada videomuz gedərkən olan şəkillərə hər hansını birini seçə bilərsiniz. Bu nə üçün önəmlidir? İnsanlar daha çox cəlb edəsə ana ekran şəkli videonuza marağı daha da artıracaq və daha çox izləmə sayı əldə edəcəksiniz. Dostlar, bu videonu çəkməkdə məqsədim yeni başlayan YouTuberlara maksimum dəstək olmaqdır. Əgər video işinizə yararsa, videonun beləcəsində şəkli də seçdiyiniz hər şey hazırdır. Bura qeyd edib yayınlaya bilərsiniz. Əgər bu videoya xoşunuza gəldisə, bu video sizin, necə deyim, kömək etdisə, axtardığınız hər hansı bir problemi həllini gətirdisə, bu videonu bəyənməyin, kanalıma abunə olmağı unutmayın. Bu videoya 100 beğeni gelersek, gelen videomda sizlere YouTube'da abone sayı artırmakın en asan yollarını ve esas da YouTube'un bize verdiği yolları öğreteceğim. Ve her hansı bir sualınız varsa bu video ile bağlı rey bölümünde sorularınızı yazın ve tezlikle cevaplandırmaya çalışacağım. Sizler de ben Müzeffer İsmailov idim. İzleyip beğenip abone olan herkese önceden teşekkürler. Minnettarım ben.